Bağa baxarsan bağ olar, baxmazsan dağ olar, elə ana bala parkında yerinə düşür. Bir zamanlar sakinlərin istirahət mərkəzi olan bu park artıq 10 ildən çoxdur ki, dırnaq arası təmirə bağlanılıb. Söhbət Suraxanı rayonu Yeni Günəşli ərazisindəki parkdan gedir. Yeni Günəşliyə köhnə görünüş qatan bu parkın təmirinə 2012-ci ildə başlanılsa da yarımçıq qalıb. Beləliklə park tamamilə bağlanıb. Deməyə məncə heç nə ehtiyac yoxdur, hər şey göz qabağındadır və haradasa bir 10 ildən çoxdur bu park bu vəziyyətdədir. Əla olardı burada gözəl bir park olsaydı, uşaqlarımızın istirahəti üçün burada heç keçməyə yol yoxdur, şərait yoxdur. Heç kim gəlib maraqlanmır, mənim də 3 evladım var. Mən də istəyirəm ki, uşaqlarımı gətirib parkda gəzdirim. Amma heç kim maraqlanmadığı üçün parkımız göründüyü kimi pis vəziyyətdədir. Xahiş edirəm, gəlib maraqlansınlar. Burada bir dənə bir park yoxdur. Buradan gedirlər Suraxanıya. Niyə özümüzün ərazimizdə gözəl bir yer ola? Buna baxın, Anabala heykalıdır, adın qoyublar, amma çox pis vəziyyətdədir, həddindən artıq. Cəmaat məscidi park eləyib. Yəni, bizim belə gözəl yerimiz olalı, niyə məscidin həyəti park olmalıdır? Cəmaat ora ibadətə gəlir. Parkın ərazisində yarım tikili də var. Çəkiliş zamanı müşahidə etdiklərimiz isə baxımsız parkın təmirindən daha çox vacib bir məsələni ortaya qoyur. Parkın ərazisində yerləşən bu yarım tikili bina olduqca təhlükə mənbəyidir. Əslində, təhlükə mənbəyi dediyimizdə bu binanın uçması nəzərdə tutulmur. Gələcəyimizə vurduğu ziyandan söhbət gedir. Çəkiliş zamanı o da diqqətimizi çəkdi ki, görünür sözdə təmir üçün bağlı olan bu park kimlər üçün isə açıq qapıdır. Məsələ ilə bağlı Suraxanı rayonu icra hakimiyyəti ilə əlaqə saxladıq. Bildirildi ki, dövlət tərəfindən ayrılan vəsait parkın təmiri üçün kifayət etməyib. Görünən odur ki, Yeni Günəşli sakinləri təmir üçün daha 10 il gözləməlidir. Ayşən Cümşudova, Zar Bayramov, ASTV Xəbər.